Gündem. Son illərdə ölkəmizdə əlilliyi olan, xüsusilə də görmə məhdudiyyətli şəxslərə dövlət qayğısı artırılıb. Belə ki, Sosial Xidmətlər Agentliyinin həssas əhali qruplarından olan şəxslər üçün sığınacaq və sosial reabilitasiya müəssisəsində görmə imkanı məhdud şəxslərin reabilitasiyası tədbirləri davam etdirilir. Bəs gəlin görək bu şəxslər mərkəzə qəbul olmaq üçün hansı proseslərdən keçir? Mərkəzimizə daxil olarkən qeydə alındıqdan sonra ilk dəfə həkim müayinəsindən keçir. Anamnez topladıqdan sonra hansısa bir patologiya aşkarlanarsa mərkəzimizdə dərman terapiyası təşkil olunur, həkim nəzarəti altında. Əgər dərman terapiyasına cavab verməsə, hansısa bir dinləyicimiz stasionara yerləşdirilir. Sosial Xidmətlər Agentliyinin nəzdində olan görmə imkanı məhdud şəxslər üçün reabilitasiya müəssisəsinə 5 yaşdan 29 yaşa qədər görmə məhdudiyyəti olan şəxslər müraciət edirlər. Onlar burada lazımı reabilitasiya tədbirlərini yüksək səviyyədə keçirlər. Bütün avadanlıqlar, görmə şəxslər, məhdudiyyəti olan şəxslər üçün varımızdır və biz onları reabilitasiya tədbirlərinə lazımı qayğı ilə yanaşıb təxirəsiz alınmaz köməklərimizi də göstəririk. Bu mərkəzdə ən çox diqqət çəkən məqam odur ki, təlim keçən müəllimlər də görmə imkanları məhdud şəxslərdir. Bu isə mərkəzə gələn gənclərə əlavə olaraq motivasiya verir. İndi isə gəlin buradakı təlimlərlə tanış olaq. Elə adamlar var ki, onların belə deyək də cəhətlər haqqında, fəza orientasiyası haqqında anlayışları var. Sadəcə onları bir balaca istiqamətləndirmək lazımdır. Onlarla biz həm açıq məkanlarda, həm də qapalı məkanlarda sərbəst hərəkətin təşkili. Əsas da ona diqqət edirik ki, başqa vətəndaşları narahat etmədən, əl ağacından istifadə edərək sərbəst hərəkəti izah edirik və çox uğurlu da nəticələr əldə etmişik. Başlayaq birinci rənglərin tanınmasına, hansı ki ətir olaraq tanınır bizlə, fiqur olaraq, həndisi fiqurla, toxunmalarla, Və zəif görənlər təbii ki, toxunaraqdan artıq rəngləri özləri qavraya bilir məntiqlə. Sonra cədvəl var, hansı ki, o cədvəl üzərində həndisə fiqurlarla xatırladırıq, xasiyyəti, istili və soyuqluğu və s. Sonra bizə özünə xidmət başlayır. Biz düzəldirik, məsəl üçün, ayaqqabının açılması və qiyimin necə qaydada qeydilməsi, bunu özümüz hazırlayırıq. Bizə müraciət edən dinləyici gəldikdə ilk olaraq onunla görüş keçirilir və onun həm əqli olaraq, həm dünya görüşü olaraq nəyə marağı var, nəyi oxumaq istəyər, necə yetişmək istəyər, bunlar hamısı nəzərə alınır. Sonra isə ona uyğun olaraq ədəbiyyat seçilir. Elmi əsərlər ola bilər, bədii əsərlər ola bilər və digərləri, psixoloji əsərlər ola bilər. Bütün bunlar da onu göstərir ki, dünyanı qəlbləri ilə görən bu şəxslər üçün müəssisə şərait yaxın vaxtlarda daha da yaxşı olacaq. Yetər ki, onlar həyatı sevib, arzu və istəklərinin ardınca getsinlər.